Hamıya salam. Qarabağ Konfrans Liqasının qrup mərhələsində sonuncu oyununu keçirdi və səfərdə Bazelə 3 cavabsız qolla məğlub oldu. Bəli, təəssüflər olsun ki, Qarabağ üçün uğurla başlayan qrup mərhələsi belə həzin sonla bitir. Bazelli oyun final qarşılaşması idi. Düzdür, komandamız növbəti mərhələni çoxdan təmin edib. Ancaq qələbə qazanıb birinci olsaydı, birbaşa 8-də 1 finala vəsiqə qazanacaqdı. Bəs nə üçün Qarabağ belə böyük hesabla uduzdu? Bəzi nüansları qeyd edək. İlk öncə, əlbəttə ki, yenə hakim səhvi. İkinci dəqiqə, Zubirin zərbəsindən sonra rəqib futbolçu topu qapının içindən qaytarır. Lakin nə baş hakim, nə də yan hakim reaksiya vermir. Artıq bu yanlış qərarların təsadüfi, siravi səhvlər olduğunu düşünməkdə çətinlik çəkirəm. Qol layında VAR sistemi yoxdur, başa düşmək olar. Ancaq top qapı xəttini 2 metr keçmişdi. Futbolçular bunu gördülər, azərkeşlər də gördülər. Hakimlərin isə yəqin gözlərində problem var. Bu qol qeydə alınsaydı, görəsən hər şey fərqli ola bilərdimi? Demək çətindir. Yaşaya bilmədik, görə də bilmədik. İkinci toxunulması məqam məncə Qarabağın oyununda yaşanan emmə və qalxmalarla bağlıdır. Komanda hər kisənin əvvəlində yaxşı oynasa da, sonradan tempi aşağı düşür və üstünlüyü Bazelə verirdi. Yəni, futbolçular oyunlarını 90 dəqiqəyə balanslı şəkildə yaya bilmədilər və axıra yaxın yoruldular. İstənilən halda Ağdamlılar aktiv olduqları müddətdə həmişəki səviyyədə çıxış etdilər. Bazel bu hücumların qarşısını almaqda aciz və köməksiz qalırdı. Heyif ki, 7-8 yaxşı imkan boşa verildi. Burada Vadjini qeyd etməsək olmaz. İkinci hissənin əvvəlində qolun bu qədər lazım olduğu anda İbrahima 200%-li şansı hədər etdi. Məncə Qurban Qurbanov yeni hücumçu axtarışına çıxsa yaxşı olar. Aydın görsənir ki, Vadji lazım anda etimad ediləsi futbolçu deyil. Vurmayana vurarlar. Yazılmayan futbol qanunu saat kimi işlədi. Əlbəttə ki, bizimkilər də öz səxavətlərini göstərməsələr ayıb olar. Bir sözlə müdafiə bərbad idi. Əsasən də ikinci hissədə. Cinahlar az qala həmişə boş qalırdı. Abbas və Tural zamanında mövqələrinə qayıda bilmirdilər. Buna görə qolların da cinahlardan gəlməsi təəccüblü deyil. Medina və Medvedev isə Arturun üstəsindən gələ bilmədilər. Braziliyalı özünü çox rahat hiss edirdi. Qarabağlılardan fərqli olaraq, Bazelin futbolçuları topa 10 dəqiqə sığal çəkmirlər. Dəqiq, sürətli və hədəfə yönələn həmlələr edirlər. Məncə köklən atlar bir qədər sadə oynamağa çalışmalıdırlar. Bax belə, bəlkə də layiq olmayan bir məğlubiyyət idi. Lakin anlamaq lazımdır ki, bura Azərbaycan çempionatı deyil. Belə səviyyədə səhvlər bağışlanmır. Qarabağ yoluna 16-da 1 finalda davam etdirəcək. Burada rəqib Avropa Liqasının qrup mərhələsini 3-cü bitirən klublardan biri olacaq. Oyunlar isə fevralda keçiriləcək. Ümid edək ki, komandamızın püşkdə bəxti yetirəcək və Qarabağ öz gücü ilə 8-də 1 finala vəsiqə qazanacaq. Məndən bu qədər. Videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Hələlik.